İsmailada əkin sahələrinin su varılmasında yaşanan çətinlik aradan qaldırılıb. Buna necə nail olunub? Hansı su ambarının əsaslı təmiri bitib? Bu və digər suallara əməkdaşımız Əli Səmədov İsmailadan hazırladığı sujetdə aydınlıq gətirməyə çalışıb. Hal-hazırda üzərində durduğumuz su buraxıcı qüllə 1952-ci ildən bəri təmir olunmamışdır. Bu illəri iyul-avqust aylarında həmin su ambarı tam boşaldılaraq bu qapılar çıxarılıb yoxlanılmışdır. Yoxlanımdan sonra məlum olmuşdur ki, qapıda texniki çatışmazlıqlar var və həmin texniki çatışmazlıqlar aradan qaldırıldı, yenidən bərpa olundu. Söhbət İsmailıda Dəvəbatan çayının yatağında yerləşən Aşıq Bayramlı su ambarından gedir. Yağış suları ilə qidalanan su ambarı uzun müddət istismar olunduğundan müasir tələblərə cavab vermirdi. Yenilənməsinə ehtiyac yarandığından iyun ayından etibarən əsaslı təmirinə başlanılıb. Artıq tikinti işləri yekunlaşıb. Su ambarının bənd hissəsi tamamilə yenilənib. Görülən işlər nəticəsində ambarda su tutumu artırılıb. Həmin bəndin də üst hissəsinin 1.2 metr qaldıraraq 3800 kubometr qum çıngıl qatını verib bunun üst hissəsini bərkidərək sonradan beton işlərinə başladıq. Hal-hazırda bu su bəndinin demək olar ki, iyun ayında işlər başlamış. Dekabr ayına yaxın son vaxtlarda artıq işlərin təhvil verilməsi başa çatmaq üzrədir. Hal-hazırda bu su ambarını su bıraxma qabiliyyəti saniyədə 3 kub, 3 kub yarımdır. Görülən yenidən qurma işləri nəticəsində su ambarının tutumunu gələcəkdə 4,5 milyon kubmetrə çatdırmaq mümkün olacaq. Aşıq Bayramlı su ambarına toplanan su ilə əsasən düzənlik ərazilərdəki əkin yerləri su varılacaq. Bundan sonra İsmailı rayonunun 6 kəndi texniki su ilə təmin olunacaq və 1000 hektardan çox taxıl sahələri suvarma suyu ilə təmin olacaq. Bu, öz növbəsində kənd təsərrüfatının inkişafına təsir göstərəcək və qeyd edim ki, burada bundan sonra həm turizm infrastrukturu, həm də balıqçılıq sahəsini inkişaf etdirmək mümkün olacaq. Su tutarı məhsuldarlığı artırılmaqla yanaşı ətrafı da abadlaşdırılıb. Belə ki, bəndin üst yoluna asfalt örtüyü çəkilib, eləcə də işıqlandırma sistemi qurulub. Qeyd edək ki, Göyçay rayonunda yerləşən Yekəxana su hövzəsi Aşıq Bayramlı su ambarından qidalandığından aparılan yenidən qurma işləri qonşu rayonda da suvarmada yaşanan çətinlikləri aradan qaldıracaq. Əli Səmədov, İbrahim Mustafayev, Günel Habilqızı, ASTV Xəbər.